Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Paytaxt Bakıda geomagnit qasırğası müşahidə olunacaq. Viral az xəbər verir ki, geomagnit qasırğası aprelin 2-si saat 18:00-dan itibarən başlayacaq və aprelin 5-15:00-a qədər davam edəcək. Qeyd edək ki, geomagnit qasırğası meteo həssas, yaşı 60-dan yuxarı olanlar və hər hansı bir xəstəliyi olan insanlarda narahatlıq yarada bilər. Belə günlərdə baş ağrısı, baş gicəllənmə, ürək bulanma, əzələ və oynaqlarda ağrı və yuxusuzluq halları baş verə bilər. Adətən dərman qəbul edən hipertoniya və insult xəstələri, astmatik problemin, ürək və yaxud hər hansı bir xroniki, iltihabi, yoluxucu xəstəliyi olanlar, nəfəs almada problemlə üzləşənlər maqnit qasırğası zamanı təzyiqin oynaması, aşağı enməsi və yuxarı qalxması nəticəsində özlərini narahat hiss edə bilərlər. Mütəxəssislər belə şəxslərə çölə çıxmamağı məsləhət görür.